Liviyada minlərlə insanın ölümünə səbəb olan qasırğanın fəsadları artır. Son məlumatlara görə təbii fəlakət azı 6000 nəfərin həyatına son qoyub. 10000-dən çox adam itkin düşüb. Aralıq dənizi üzərində yaranan Daniel qasırğası Liviyaya çatdıqdan sonra su anbarları daşıb, güclü sel evləri və binaları yuyub. Aparıb fəlakət zonası elan edilən Derna şəhərinin 1/4-ü dağılıb. 10000-lərlə insan evsiz qalıb. Belə fəlakətlə mübarizə aparmağa imkanlarının olmadığını deyən rəsmilər beynəlxalq təşkilatlardan yardım istəyiblər.